Mariupolun Azovstal zavodundan hərbçilərin təxliyəsi davam edir. Qondarma Donetsk Xalq Respublikasından bildirilib ki, gün ərzində 875 Ukraynalı hərbçi təslim olub. Bununla da Azovstaldan təxliyə olunan hərbçilərin ümumi sayı 1700-ü ötüb. Good afternoon, everyone. New York'da Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken və Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu arasında keçirilən görüşdə də əsas müzakirə mövzularından biri Ukrayna olub. The increase in 2021 despite the pandemic. Tərəflər Ukraynanın suverenliyi və ərazi bütövlüyünü dəstəklədiklərini ifadə ediblər. Həmçinin diplomatlar müharibəyə son qoymaq üçün imkanların tapılmasına köməklərini bir daha təsdiqləyiblər. It's my pleasure now. BMT-nin baş katibi Antonio Guterres isə artan qlobal ərzaq böhranının kütləvi aclığa səbəb olacağına diqqət çəkib. Alternative transportation routes can be explored. New York'da Amerika Birleşmiş Ştatlarının maliyyələşdirdiyi ərzaq təhlükəsizliyi üzrə nazirlər konferansında çıxış zamanı o Ukraynadakı müharibənin qlobal istiləşmə və COVID-19 pandemiyası ilə onsuz da ağırlaşan ərzaq təhlükəsizliyi vəziyyətini daha da ağırlaşdırdığını bildirib. Guterres Rusiyanı Ukraynadan taxıl ixracının blokadasına son qoymağa çağırıb. Baş katib bildirib ki, Rusiya Ukrayna limanlarında taxılın təhlükəsiz ixracını təmin etməlidir. Alternativ marşrutlar nəzərdən keçirilə bilər. Baxmayaraq ki, biz bilirik ki, onlar öz-özünə problemi həll etməyəcək, deyə o əlavə edib. Eyni zamanda Guterres vurğulayıb ki, Rusiya məhsulları və gübrələri dünya bazarlarına tam və qeyri-məhdud çıxışa malik olmalıdır. Bu arada Yaponiya hökuməti humanitar ehtiyaclar üçün Ukraynaya daha 300 milyon dolar maliyyə yardımı ayırmağa qərar verib. Bu barədə Yaponiyanın baş naziri Fumio Kisida jurnalistlərə bildirib. Bugünə qədər biz Ukraynaya 300 milyon dolar maliyyə dəstəyi ayırmışıq. Bu məbləğin iki dəfə artırılması və 600 milyon dollara çatdırılması qərarı alınıb, deyə o qeyd edib. Baş nazir əlavə edib ki, Ukraynada vəziyyət çox ağır olaraq qalır və Yaponiya böyük yetkiliyin bir hissəsi kimi Ukraynanı dəstəkləməyə davam etməlidir. Xavər Əliyeva, Fərda Abbasova, Ləman Təmirzadə, ATV Xəbər.